Salam, değerli izleyiciler. Hoş gördük yeni bir mənzildə sizleri. Təzad təmirdən çıxmış, geniş ölçüye malik olan, yer çəkən bir otaqdan iki otağa düzəlmə mənzilimiz satışa çıxmışdır. Mənzilimiz yerləşir, yeni Yasamalda. Rahat Marketin və Yasamal Mall binasının tam yanındadır. Metroya 5-7 dəqiqəlik məsafədə yerləşir. Mənzilimizdə təmir zamanı bahalı materiallardan istifadə olunmuşdur. Pol, laminatdır, şovlu laminatdır. Gördüyünüz kimi mənzilimizin aboy hissələri, aboyu zövqlə, rəng seçimlə eləmişdilər. Burada isə bizim mətbəx otağımız yerləşir. Mətbəx otağımız geniş olmasa da normal ölçə malik mətbəx mebelimiz gələcək inşallah. 4 metr yarım mebelimiz sifariş olunub. Gördüyünüz kimi burada mənzilimizin balkon hissəsidir. Mənzilimizdə burada həyətə baxış dönüşü bir tərəfi. Burada isə bizim geniş həyəti var. Uşaq oynamaq üçün stadionu var. Mənzilimizdə sili sistemi kombidir. Kombi təzə alınıb, quraşdırılıb, kombi hələ işləməmişdir. Mənzilimizin 4 hala malikdir. Burada isə mənzildə böyük qardırıb yırmaq yeri vardır. Bura isə bizim mənzilin yataq otağıdır. Geniş ölçüyə malik olan yataq otağından ibarətdir. 20 kvadrat metrə yaxın yataq otağı. Yəni, mənzilin bu hissəsindən görüntüsü İnşaatçılar metrosuna yaxındır. 5-7 dəqiqəlik məsafədə yerləşir. Mənzilin infrastruktur tərəfdən çox əlverişli yerdədir. Ətrafında məktəb, uşaq bağçası və alış-veriş mərkəzləri mövcuddur. Bura isə mənzilimizin sanitar qovşağıdır. Geniş ölçüyə malik olan sanitar qovşağımız mövcuddur. Hamam otağı, hər bir şey yüksək səviyyədə təmir olunmuşdur. İpotekası təsdiq olunmuş şəxslə real alıcılar buyurub zəng edə bilərlər. WhatsApp və nömrə ilə əlaqə saxlaya bilərsiniz. Hal-hazırda gördüyünüz mənzilin qiyməti aşağıda şərh bölməsində qeyd olunacaqdır. Buyurub zəng edə bilərsiniz. İndən təşəkkür edirəm. Kanalımıza abunə olun ki, yeni videoları izləmək üçün əsas şərait yarana bilsin sizlərə. Sağ olun, təşəkkür edirəm.